tanınmış model və teleaparcı Razi Əliyeva sevgilisi Ziya Hüseynzadə tərəfindən döyülüb. Unikal xəbər verir ki, Ziya Hüseynzadə tanınan iş adamlarından biri olub. Bugünə qədər iqtisadi sahədə müxtəlif yüksək vəzifələrdə çalışıb. Blogger Aysel Şükürlü hadisə ilə bağlı yeni faktlar açıqlayıb. Sitat, oğlanın iki uşağı var. İndi səhifəsini gizli edib qorxusundan. Polislər bunu axtarır. Sitatın sonu. Ziya Hüseynzadə isə haqqında yazılanlara reaksiya verib. O bildirib ki, onun barəsində deyilənlər böhtandan ibarətdir. Haqqımda qoyulanların hamısı adıma və ailəmə ləkə salmaq və zorla pul tələb edilməsi üçündür. Sübutlarım mövcuddur və istintaqa təqdim olunacaq. Yayılmış şəkillərin mənə aidiyyatı yoxdur. Daxil olmuş məlumata əsasən, Razi Əliyeva hazırda İstanbuldadır, sağdır və dincəlir.